2013-cü ildə salyanda ümumi məhsul buraxılışının həcmi 2012-ci ildəki ilə müqayisədə 3,8% artaraq 231 milyon manata çatıb. Hesabat yığıncağının iştirakçıları əvvəlcə rayonda istehsal edilən məhsulların sərgisi ilə tanış olublar. Yığıncaqda məruzə edən rayon icra hakimiyyəti başçısı Tahir Kərimov ötən il 53 milyon manatlıq sənaye, 130,4 milyon manatlıq kənd təsərrüfatı məhsulları istehsal edildiyini bildirib. 571 daimi iş yeri açılıb. İqtisadi inkişaf geniş miqyaslı abadlıq quruculuq işlərinə təkan verib. Heydər Parkı yenidən qurulub. Burada ümumilli liderin abidəsi ucaldılıb. Heydər Əliyev mərkəzi və rayon icra hakimiyyəti üçün inzibati binalar inşa edilib. Yeni bayraq meydanı tikilərək Prezident İlham Əliyevin səfəri çərçivəsində istifadəyə verilib. Şəhərin küçələri təmir olunub, 30 çox mərtəbəli yaşayış binasının dam örtüyü dəyişdirilib. 5 mərtəbəli yaşayış binasının və ticarət mərkəzinin tikintisi davam etdirilib. 2 kənddə məktəb binası tikilib, şəhər 8 sayılı tam orta məktəbin binası əsaslı təmir edilib. Rayonlar arası əsəb nevroloji xəstəxanası üçün yeni korpus tikilib, mərkəzi xəstəxanada dializ şöbəsi açılıb. Salyan-Şirvan avtomobil yolu Kürçay üzərində yeni körpü inşa olunur. Yığıncaqda əhalinin elektrik enerjisi, qaz, su ilə təminatı və digər xidmət təşkilatlarının işi və qarşıda duran vəzifələr ətraf